Hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram. Mövzumuz ağac və aralıqlar. Ümumi e, yadda saxlayırıq ki, ağacların sayı, məxəttə dirəklər verə bilər, fərq yoxdur. Ağacların sayı, dirəklərin sayı, aralıqların sayından 1 vahid çox olur. Necə? Məsələn, bir düz yolumuz var və bizə deyir ki, 4 ağac əkilib. 4 dənə ağac çəkirik. Bir ağacımızı burdan, digəri burdan, üçüncü ağacımız də 4-cü ağacımız. Bizim 4 dənə ağacımız oldu. Əştiriyimiz. Aralıqların sayına baxsaq isə, aralıqlar neçə aralıq olacaq? Yəni hər aralığı bir-bir saysaq, 1 bir, 2 3 dənə aralığımız oldu. 3 aralıqlar oldu. 4 dənə isə ağac. Yəni ağacların sayı, dirəklərin sayı fərq yoxdur. Aralıqların sayından 1 vahid çox olur. Aralıqların sayı isə ağacların sayından və həm də dirəklərin sayından 1 vahid az olur. Məsələn, yenə də təsdiq deyir 101 yolumuz var. Bizə deyir ki, 7 ağac əkilibsə, neçə ara var? 7 ağac əkilibsə, biz aralarını san 1 vahid az götürəcəyik. Yəni neçə narıq olacaq? 6 dənə ara olacaq. Baxaq. 7 dənə ağac əkək. Birincisi, ikincisi, 3, 4, 5, 6 və 7-ci ağacımız. Araları bir-bir sayaq. 1 2 3 4 5 və 6. 6 dana arı oldu. Yəni hər zaman dirəklər və ya ağaclar da deyə bilər, fərqi yoxdur. Bunların sayı araların sayından 1 vahid çox olur. Bu niyə görə? Çünki biz birinci ağacı əkən kimi hər hansı bir məsafə gedirmi? Xeyr, yəni burdan bura bu boşluqdur məsafə olmadığına görə bu ara yarada bilmir. Ona görə ağacların sayı araların sayından 1 vahid çox olur. Çünki birinci ağacı əkən kimi nə oldu? E, boşluq oldu. Ara yoxdur. Ara yarada bilmən. Ona görə hər zaman ağacların və dirəklərin olsun fərq yoxdur. Bunların sayı araların sayından 1 vahid çox olur. Bəs e, kəsim və hissələrdə necədir? Kəsim və hissələrdə isə kəsimlərin sayı hissələrin sayından 1 vahid az olur. Yəni bu da e, belədir, ağac aralıqlara tam oxşardır. Məsələn, bu düz bir parçadır. Bunu 3 yerdən kəsək. Görək neçə hissə alınacaq. Kəsdik 1 2 və 3 yerdən kəsdik. Neçə hissə alınacaq? Hissələrin sayı bizə nə dedik? Kəsimlərin sayından 1 vahid çox olacaq. Kəsdik bir hissə, ikinci hissəmiz, üçüncü hissəmiz və dördüncü hissəmiz. Yəni kəsimlərin sayı hissələrin sayından 1 vahid mütləq və mütləq az olacaq. Məsələn, bizə desəyəm 4 e, hissə var. Neçə kəsim olubdu? 4 hissə varsa, neçə kəsim olub deyəndə biz deyəncə kəsimlərin sayı hissələrin sayından da 1 vahid az götürəcək. 4 hissə varsa, deməli 3 kəsim olub. Bizə desə bəs 5 hissə varsa, neçə kəsim olub? 4 dənə kəsim götürəcək. Soyağı məsəl üçün bizə deyir 5 dənə hissə var, neçə kəsimdir? 1 hissə, 2 hissə, 3-cü hissə, 4-cü hissə. Baxırıq 1, 2, 3, 4 hissə. 5-ci hissəni artıq kəsmək ehtiyac yoxdur, özündə qalır. Tutaq ki, belə bir şey deyir. Sizin əlinizdə hər hansı bir uzunluqda parça var. Siz bu parçanı bölürsüz 5 yerə. 5 yerə bölürsüzsə, neçə dəfə kəsmək lazımdır? 4 dəfə. 6 yerə bölürsüzsə, yəni 6 dənə hissə ayırırsınızsa, neçə dəfə kəsmək lazımdır? 5 dəfə kəsmək lazımdır. Addı 1, e, belə deyək, markerdir. Bu markeri məsəl üçün biz 2 hissəyə bölmək üçün neçə dəfə kəsmək lazımdır? E, Məsələn, bunu belə başlığını çıxardırıq. E, tutaq ki, bu ortadan bölündü saylıqda. Bir dəfə kəsiləndə 2 dənə hissə ayrıldı. Biri sol ələmdəki, biri sağ ələmdəki. İndi isə Ofis Yaqubunum, Məllimlərin İşə Qəbulu kitabından olan ağac və ağaqlar hissə və kəsimlərə aid nümunələrə baxacağıq. 81-ci sualda. İndi suallardan e, bəziləri yazılı şəkildədir. Onlar son oxulması məncə mənə deyil. Yəni sualı özüm də səslə şəkildə səsləndirəcəm ki, tam aydın olsun. 1-ci sualda bizə deyir: Uzunluğu 100 metr olan düz bir yolun bir tərəfində 4 metr aralıqda nəticə elektrik dirəyi basdırmaq olar. Belə məsələdə biz nə edirik? Yolun uzunluğu nə qədər verilib birə? E, 100 metr. 100 metr e, yol uzunluğu verilib. Və deyir ki, arıqlar nə qədədir? 4 metr. 4 metr isə 100-ü bölürük 4-ə. Çür 25. 25 də nə biz nə tapırıq? 25 də biz ara tapırıq. 25 də ara tapdıqsa dirəklərin sayı və ya da ağacların sayı, məsələn bu məsələdə dirəy verib, ağacların sayı da ola bilər. Ağacların sayı nə olacaq? Bundan 1 vahid çox. Nəyə görə? 24 dənə biz dediy ara var. 1-ci ağacı basdıran kimi hər hansı bir ara yaranır mı? Xeyr. Baxın burdan bura. Bir ara varmı? Xeyr. 1-ci dirək basdıran kimi ara olmadığına görə biz dirəklərin sayının aralarının sayından 1 vahid çox götürük. 25 dənə ara olacaqsa 4 metrdən 1. Neçə ağac olacaq? Ondan 1 artıq. Yəni 25 + 1. O da eləyir 26. Deməli, neçə elektrik direyi basdırmaq olar? 26 dənə. 80-ci sual. 200 metrlik bir yolda 4 metrdən 1 neçə ağac əkilmişdir? Yolun bir tərəfində cəmi neçə ağac əkiləcək? Yolun bir tərəfinin solu. Məsəcin. Bu bizim 200 metrlik bir yolumuzdur. Hər 4 metrdən bir deyəndə nə edirik? 200-ü bölürük 4-ə, düşür 50. Deməli 50 dənə ara var. 50 dənə ara varsa, neçə dənə ağac olacaq? Bundan 1 vahid çox. Çünki biz nə deyirik? Birinci ağacı əkəndəmi hər hansı bir məsafə getmir. Yəni ağacların sayı, dirəklərin sayı, aralıqların sayından 1 vahid çox olur. Onda gəl 50 +1 bu deyilir 51. Sənin növbəti sualı 83-cü sual. 83-cü sualda bizə deyir ki, tərəfi 1 metr, 60 santimetr olan bərabər tərəfli üçbucağın perimetri boyunca 40 santimetr aralıqda neçə nöqtə götürmək olar? Bərabər tərəfli üçbucağı bizə deyirsə, bərabər tərəfli üçbucaq nədir? Bütün tərəfləri bərabər. Məsələn, bura 5 düzsə, hər tərəfi 5 olacaq. Amma indi bizə nə qədər verilibdi? 1.60. 1 metr 60 santimetr də nə qədər edir? 160 santimetr. Hər tərəfi nə qədər? 160. Perimetridirsə bir qayda kimi yadda saxlayın. İstəy 3bucaqlı e, olsun, istəy 4bucaqlı, istəy kvadrat, fərqi yoxdur. Bu məsələdə artıq -1 + 1 deyə bir aidiyyəti olmayan şeylər olur. Yəni artıq 1 gəlin, 1 çıxın, əlavə şeylər burada itət olmur. Nəyə görə? Çünki perimetr bağlıdır. Bağlı şərait deməkdir. Yəni bağlıdır. Burada heç bir tərəfin boşluğu qalmır. Biz düz yolda əkəndə, ağacın birin burada əkəndə e, belə deyək, bunun sol tərəfində. Görünəndə sol tərəfində hər hansı bir məsafə olmurdu. Hər hansı bir ağac, yeni e, belə deyək, başqa bir ağac olmurdu. Birinci ağacı əkdiyimizə görə ara yaranmırdı. Amma perimetrdə, məsələn, Bu bağlıdır. Burada bir ağac əksisi, bunun tam belədir başlanğıcında. Bu ağacın biri də burada olacaq. Yəni bunun da sağında da ağac olacaq. Bunun solunda da burada da əksisi. Perimetrdə deməli 1-1 gəlmə olmayacaq. Onda görə biz ümumi perimetri tapacağıq. Bir tərəf 160 sm-dirsə hər tərəf 160 olacaq və cəmi nə qədər olacaq? 160-ı vuracaq 4. Bu da eləyəcək 480 sm. Və Neçə santimetrdən bir ağac əkilir? 40 santimetrdən. 480-i böləcək 40-a. O da düşəcək 12. Neçə dənə e, nöqtə götürmək olar deyir bizə? Neçə nöqtə götürmək olacaq? 12 dənə nöqtə götürmək olacaq. Növbəti sualım Növbəti sual bizə deyir. Düz xətt üzərində eyni məsafədə nöqtələr götürülmüşdür. 3 nöqtə arasında məsafə 6 sm olarsa, 8 nöqtə arasında məsafə nə qədər olar? Düz xəttimizdə 3 dənə nöqtə varsa, yəni belə deyək, 3 dənə nədir o? Ağacdır, həm də dirəkdir. Üçlə nöqtə varsa, neçəsə ara var, 2-nə ara var. Yoxlamaq üçün yazaq, bax. 1 nöqtə, 2-ci nöqtə və 3-cü nöqtə. 3 dənə nöqtə var. Neçədən ara olacaq? 1 2. 2 dənə ara oldu. 2 dənə aramız varsa və deyir ki, bu məsafə 6 santimetrdir. Bu məsafə 6 santimetr isə 6-nı bölürəm 2-yə, düşür 3. Deməli hər ara 3 santimetrdir. Hər ara nə qədər olacaq? 3 santimetr. İndi bizə deyir ki, 8 nöqtə arasında məsafə nə qədər olar? 8 dənə nöqtə varsa, neçə dənə ara olacaq? Biz dedik, nöqtələrin sayı Ağacların sayı, dirəklərin sayı, araların sayından 1 vahid çox olur. Araların sayından 1 vahid çox olarsa, deməli araların sayı nöqtələrin sayından, dirəklərin sayından, ağacların sayından 1 vahid az olur. 8 nöqtə varsa, 8-dən 1 çıxırıq, bərabərdir 7 dənə ara var. 7 dənə ara var və biz də tapdıq. 2 nöqtənin arasında qalan ara nə qədər olub? 3 sm. Bəs 7 dənə nöqtə arasında, yəni 7 dənə arada, belədir. 7 arada məsafənə gedəcək. 7-ni vuracaq 3-ə, o da eləyəcək 21. Sə növbəti sualın. Növbəti sualda bizə deyir ki, bərabər tərəfli üçbucağın bir tərəfində 20 santimetr aralıqda 6 nöqtə götürülmüşdür. Üçbucağın perimetrini tap. Bu bizim bərabər tərəfli üçbucağımızdır taxta. İndi bizə sual verir ki, bir tərəfində 20 sm aralıqda 6 dənə nöqtə götürülüb. 6 dənə nöqtə götürmüşüzsə, baxın. 1 nöqtə, 2 nöqtə, 3, 4, 5 və 6-cı nöqtəmizi götürdük. 6 nöqtə götürmüşsünüzsə, neçə nə ara olacaq? Sayırıq. 1, 2, 3, 4, 5. Yani 6 nöqtə götürülübsə 5 dənə ara var. 7 dənə nöqtə götürsəydi 6 dənə ara olacaq. 10 dənə nöqtə götürsəydi 9 dənə ara olacaq. 5 dənə ara var. Və hər ara nə qədərdi? 20 santimetre. 20 isə 5 dənə ara. Yəni bunlar 20'di. 20 20. Və 5 dənə ara var. Hər arada 20 cm isə bir tərəf nə qədər olacaq? 5-i vururam 20-yə. Bu da eləyir 100. 100 cm. Və bu da bərabər tərəfli olduğuna görə. Perimetrinə qədə olacaq? Bərabər tərəfli üçbucaqda nəyi hesablanır? 3 ayna. Çünki bütün tərəflər bir-birinə bərabərdir. 3-ü vururam 100-ə. Bu da elədir 300 santimetr. Baxıram cavablara 300 santimetr yoxdur. 300 santimetr özü nə deməkdir? 300 santimetr də bərabərdir 3 metrə. Cavabımız olur nə? 3 metr. Növbəti suala keçək. Növbəti sualda izə bizə deyir ki, 86-ncı suala baxırıq. Uzunluğu 72 metr, eni 48 metr olan, düzbucaqlı şəkildə olan sahənin kənarı ilə 88 metr daha dolsu, aralıqda neçə ağac əkmək olar? Biz deyirik, perimetrdə nə olur? Perimetrdə -1 +1 söhbəti ehtiyac olmur. Çünki şəkillərə çəkdik göstərdiyi üçbucaqda Hər ağacın belə deyək, sağında da solunda da ağac olduğuna görə artıq -1 +1 söhbəti olmur. İndi biz nə eləməliyik? Birinci bunun perimetrin tapmalıyıq. Perimetrini tapırıq və ə, bizə hansı aralıqda veribsə ona bölsək ağacların sayını tapırıq. Ağacların sayına bölsək aralıqların sayını tapacağıq. Perimetri düzbucaqlının perimetri. Bu bizim düzbucaqlımızdır. Taxta bura A B C D 1 düzbucaqlısıdır. Düzbucaqlının perimetri necə hesablanır? Bu tərəflər, yəni qarşı tərəflər bir-birinə bərabər olduğuna görə 2 vurulsun a+b şəklində hesablanır perimetri. Çünki a üstə a, 2a, b üstə b, 2b kimi 2-ni mötərizə xarizə çıxardırıq, o rol 2 vurulsun a+b. Ümumi həndəsə haqqında da kanalda video izahları var, girib oradan da baxa bilərsiniz. İndi perimetri hesablayacağıq. Onda olacaq 2 vurulsun 72+48. Bu da bərabərdir. 72 üstə 48 gələndə bu eləyir bizdə 120, 120-nin də 2-yə vuranda bu deyilir ki 240. 240 perimeterdir. Aralığı nə qədər vermişdi? 8 240-ı bölürük 8-ə, bu da düşür 30. Neçə dənə ağac soruşur bizdən? Neçə ağac əkmə olur? 30 dənə ağac əkmək olacaq. Növbəti sual. Eyni məsafə ilə basdırılmış 4 dirəyək arasında məsafə 15 metr olarsa, 9 dirəyək arasında məsafə neçə metr olar? Eyni məsafənin 4 dənə dirək. 4 dənə dirəyək varsa, neçə ara var? Avtomatik bir 3 dənə ara var. Amma yoxlamaq üçün yazaq. 1 dirək, 2-ci dirək, 3-cü dirək və 4-cü dirək. 4 dənə dirəyək varsa, neçə ara var? 1, 2, 3. 1-ci ara, 2-ci ara, 3-cü ara. 3 dənə ara oldu. Deməli 3 dənə ara ar belə deyək. 3 dənə ara nə qədərdir? 15. 3 dənə ara nəymiş? 15 santimetrmiş. Onda 1 dənə ara nə qədər olacaq? 15-i böləcəm isə üçə, düşəcək 5. İndi deyir ki, 9 dilək arasında məsafə nə olacaq? 9 dənə dilək varsa, neçə dənə ara olacaq? Ondan 1 vahid az. 9-dan 1 çıxıram, yəni 8 dənə ara olacaq. 8 dənə ara və hər arada 5 santimetr olduğuna görə daha düz 5 metr olduğuna görə ümumi neçə metr olacaq? 8-i vuracam 5-ə, bu deyiləcək 40 metr. Keçən növbəti sualın 88-in sual. 120 metr uzunluğunda düz bir yolun hər iki tərəfindən 5 metr aralıqda neçə şam ağacı əkmək olar? Artıq hər iki tərəfindən deyir. Baxın bu yol. Tutaq ki Belə bir yolumuz var. Bu yoldu. Burda məsələn bu maşın gedir, insanlar gedir, fərqi yoxdur, yox. Bu yolun belədir, biz e, kitab tərəfə gedəndə bura sağ tərəfi olur. Budan sol tərəf. Nəzə ki, belə fikirləşəndə maşın yoldan gələndə yolun sağında da var, sol da var da. Va? Və ağaclar əkilib. 100 metr uzunluqda düz bir yolun hər iki tərəfinə 5 metr aralıqda neçə hər iki tərəfinə deyir? Deməli mən birinci tərəfin tapım. 120-ni bölürəm 5-ə. Şur neçə? 24. 24 dənə nə tapıram mən? Ara tapıram. 24 dənə ara varsa, birinci ağac yaşın kimi nə olurdu? Ara e, yaramadığına görə ağacların sayı sahi, aralarının sayından 1 vahid çox olurdu. Neçə dənə ağac olacaq? 24-ün üstünə 1 gəlirəm. Bu deyilir 25. Tapdım cavabı 25. Bu yolun bir tərəfindədir. Tutaq ki, sağdadır ya solda fərqi yoxdur. Tutaq ki, sağda 25 dənə ağacı var. Sağda 25 dənə ağac varsa, məsələn belə bu formada ağacı varsa Bu yolun da solunda dağ, solunda da neçə nə ağac olacaq? 25 dənə. Çünki yolun sağı, soluna təbii ki, bərabər olur. Sağı, soluna uzun olan belə bir yol ola bilməz axı. Çünki yol həm sağı, həm solu bir-birinə bərabərdir. 25 dənə ağac burada varsa, 25 dənə burada olacaq. Cəmi neçə ağac olacaq? 25 üstə gələcək 25. Bu da eləyəcək 50. Ən stüt 9-cu sual. 160 metr uzunluğunda düz bir yolun hər iki tərəfinə eyni məsafə ilə cəmi 82 ağac əkilib. Deməli hər iki tərəfinə neçə ağac əkilib? 82 ağac əkilib. Onda 82-ni bölürəm 2-yə, düşür 41. Yəni yolun bir tərəfinə 41 ağac əkilib. Yolun bir tərəfinə 41 ağac əkilibsə, neçə dənə ara var? 41-dən çıxıram 1, 40 dənə də ara var. Bunu yadda saxladıq. İndi davam eləyək. Yorun bir tərəfində olan 4-cü ağacla 11-ci ağac arasındakı məsafəni tapın. 40 dənə ara varsa, hər ara neçə e, belə deyək, metr olacaq? Bunu tapmaq üçün necə edəm? 160-ı böləcəm 4-ə. Qədəhusu 40-a. 40 dənə 40 ara olduğuna görə 160-ı böldüm 40-a, o da düşdü 4. 4 metr. Deməli hər ara 4 metrdir. İndi də 4-cü ağacla 11-ci ağac arasındakı məsafəni tapın. 11-ci ağacdan çıxıram 4-cü ağac arasını 7 dənə ara olur. Hər arada 4 metr olduğuna görə Neçə metr olacaq? 7-ni vururam 4-ə, o da eləyir 28. Keçəy növbətə sualəm. Növbətə sual isə bizə deyir ki, 96 metr uzunluğunda düz bir yolun bir tərəfinin eyni aralıqda 33 dirəy e, basdırılıb. 33 dirək basdırılıbsa, necədən ara var? 33-dən çıxıram 1-in, hər dəfə nə olur? dirəklərin sayı, ağacların sayı, aralıqla dirəklərin sayı belə deyə nöqtələrin sayı hər zaman araqların sayından 1 vahid çox olur. Araqların sayını tapmaq üçün nə edirəm? Dirəklərin sayından 1 çıxıram. Bu 32 ara. 32 aradı və sonra deyir bu yolun hər iki tərəfinə bərabər araqda 50 dirək basdırmaq üçün 2 dirək arasında məsafəni nə qədər artırmaq lazımdır? 32 aradsa, məsafə nə qədərdir? 96 metr uzunluğunda deyir. 96-nı bölürəm 32-yə düşür 3. Deməli 2 dən dirək arasında məsafə 3 metrdir. İndi hər iki tərəfinə 50 dirək basdırmaq. Hər iki tərəfinə 50 dirək basdırıramsa, 50-ni bölürəm 2-yə, düşür 25. Deməli bir tərəfinə 25 dən dirək basdırmalıyam. 25 dən dirək basdırıramsa, neçə dən arı olacaq? Ondan 1 vahid az. 25-dən çıxıram 1, o da bərabər o 24. 24 dənə nə olacaq? Arı olacaq. Yolun uzunluğu nə qədərdir? uzunluğu da 96-dır. 96-nı da bölürəm həmin o araya 24-ə. Görün 1 2 dənə belə deyək ağac arasında və ya da dirək arasında məsafə nə qədərdi? Şur 4 metr. İndi 4 metr lazımdır. Yəni 4 metr olmalıdır. Əvvəllər isə 3 metr idi. Neçə metr demə ondu artırmaq lazımmış? 4-dən çıxıram 3, o da eləyir 1. Deməli 1 metr artırmaq lazım imiş. 91-ci sual. 91-ci sual da bizə deyir ki, bərabər yanlı üçbucaq şəklində olan sahənin bir tərəfi digər tərəfinin 5 qatının yarısına bərabərdir. Sahənin perimetrini tapın. E, perimetri daha sus bizə 10 metrdir. Bu sahənin perimetri boyunca bərabər aralıqda ən az necə neçə ağac əkmək olar? Belə məsələlərdə məsəl üçün e, hələ ki bu məsələyə keçməmişdən qabaq üçbucaqda bizdə qayda var. Yəni bu A-dır, bu B-dir, bu C-dir üçbucağın bir tərəfi, yəni hər hansı bir tərəfi tox çevələ götürək a tərəfi. Digər tərəflərin cəmindən kiçik, yəni b + c-dən kiçik, fərqindən böyük. b - c-dən böyük olmadı. İndi belə bir şey deyim. Bunu modulda yazaq. Yəni biz bilmərik burada b böyükdür yoxsa c böyükdür, fərq yoxdur. Deməli bu şərtdə bizə dediyi ki, bir tərəfi digər tərəfinin 5 qatının yarısına bərabərdir. Yaxşı, biz yan tərəfi götürək x. E, bərabər yan üçbucaqda necə olacaq? Digər yan tərəfdə x olmalı. Yəni e, həndəsə bölməsində izah var, oradan tam aydın çəkildə başa düşərsiz. Bura x olsa, bura da x olsa. Digər tərəf deyir bunun 5 qatının yarısına bərabər. E, X'in 5 qatı nə olur? 5x. Yarısı deyəndə 2-yə bölürəm. Bu deyir 2.5x. İndi yoxlayaq görək bu qayda bizdə düzdür yoxsa yox. Yəni yan tərəf belə deyək x ola Oturacaq 2.5x ola bilərmi? Yoxluyuruq. x+x. Bəli, 2x. 2x buların cəmi 2x. Bu 2.5-dən belə deyək, cəmi bu 2.5-dən böyük olmayadı. x 2x belə deyək 2x böyük olar mı? Böyükdür işarəsi yazaq. Böyük olar mı 2.5-dən? Böyük ola bilmir. Deməli üçbucağın yan tərəfi 2.5x deyil. Biz bunu əksən götürməli bu üçbucaq qaydasına görə. Yəni oradan bilirik ki, yəni bu məsələdə oradan bilirik ki, oturacaq 2.5x deyil, yan tərəflər 2.5dir. 2.5x 2.5x. Çünki deyir bu yan tərəf x götürür, bunun 5 qatı eləyir 5x. Ya beş, e, beş deyir, deyir, deyir. 5 5x-in də yarısı dediyinə görə 5x-i 2-yə böləndə çıxır 2.5x. Yoxlayaq. Yəni buların cəmi görək bu yan tərəfdən oturacaqdan daha dorsa böyük müdür, yoxsa yox? 2.5x + 2.5x yəni də bu 5x, bu da x-dan böyükdür. Bunu bildik. Perimetrinə qədər vermişdi 180. Deməli buların cəmi 2.5x + 2.5x + x = 180-a. Buların cəmi nə qədər elədi? 180. Burdan onda alırıq 6x = 180-a. x da bərabərdir 30-a. Tapdıq 30. x-i 30, 30 tapdıqsa oturacaq nə qədər olacaq? 30. Yan tərəflər nə qədər olacaq? 2.5-i 30-a vuranda ona vuranda 25, 3-ə vuranda 75. Yan tərəfdə nə qədər elədi? 75. Bura 30, yan tərəflər deyildi 75. İndi sim burasını artıq biz məntiqlə fikirləşib riyazi yolla da həll eləyəcəyik. Necə? Dahaçı bir dənə düzbucağımız var. Bu məsələ hər şey qalsın, tam başa salım. Burada Bura deyirəm ki, sizə 18 metrdir. Bura isə deyirəm sizə 12 metrdir. Deyirəm ki, elə ağacın burdan da, burdan da aralıqların sayı eyni olsun, amma ağaclar az əkin. Elə çünki ən az ə, az yerə. Az yerəsin düşsən, onda mən 1 bir metrdən birəşə bilərəm də bura da 1 metrdən. Deyirəm mə 1 metrdən əkə bilərsən, 2 metrdən də əkə bilərsən axı. 2 metrdən də əkə bilərəm də 2 2 2 j ilə çəkə bilərəm burdan da, burdan. Onda daha az olması üçün mən neyin edim? Aralıqların sayını daha böyük götürməliyəm. Daha böyük götürmək üçün nə tapmalıyım 18 ilə 12-yə? Ən böyük ortaq bölən. 18 və 12. Ən böyük ortaq bölən də bizdə izahları var. Burdan da təmas olursunuz. 18 və 12. Ən böyük ortaq bölən nə iç olur? Bunlar üçün 6. Deməli 6 metrdən bir iki nəğəci bura ekerəm, üç nəğət bura. Yəni bu formada 6 metrdən bir ağac əkilmə formasında. İndi biz buna görə 30 və 75 üçün nə tapacağıq? 30 və 75 üçün ən böyük ortaq bölən. Ən böyük ortaq bölən 30 və də 75. Bunların ən böyük ortaq böləni nəçə olacaq? 15. Yəni 15 metrdən bir. Məsələn, birini näşdim, 15 metrdən ikincisini näşdim, sonra üçüncüsini näşdim. 15 metrdən bir. 2 dənə bir ara olacaq da bu. 15 metrdən bir ağac əkəcəyəm dəsə, çünki 30-a da bölünən, həm 30-da, həm 75-də beşi 15-ə bölə bilərik. 15-dən böyük ədədlə böləndə artıq bizə tamla düşür. Bizə nə isə lazımdır? Tam deyil, yəni kəsr hissəsi lazımdır. Belə deyim. Böləndə düşür ki, belə deyək, 4 tamdan neçə və ya 3 tamdan neçə? Bizə tam hissəsi lazımdır, ümumilik. Artıq kəsr hissəsi yox. Tapdıq 15 metrdən birəkə bilərik. 15 metrdən birəkə bir idi. Perimetrinə qədər 180. 180-də də bölürəm 15-ə, bu da düşür 12. Necən ağac əkmək oldu? 12 dənə ağac əkmək oldu. Tam bu formada izah etdim ki, bundan sonraki məsələlərdə bir çətinliyiniz olmasın. 92. Həyətinin kənarlarından 55 sm məsafə ilə 80 ağac dikdi. Bu həyətin perimetri neçə metrdir? Biz nə dedik? Dedi ki, əgər perimetrdən söhbət gedirsə, 1-1 gəlsə söhbəti yoxdur. Neynəcə 55-i vuracaq 80-ə. Bu eləyəcək 4400 santimetr. 440 santimetri də metrlə də verilib cavablar. 4 .4... Həm də metrlə soruşur. Bölük 100-ə. Bu deyir 44 metr. Cavabımız nəçi olur? 44 metr. Artıq 1 çıxıb 1 gəlmə söhbəti perimetrdə olmur. Sonra keçdik taxta lentin kəsilməsi. Kəsimlər. Yazıb ki, usta taxtanı, taxta parçasını 8 yerdən kəsdilər. Taxta parçası neçə yerə ayrıldı? Baxın biz göstərmişdik nümunə, məsələn başında izah etmişdik. Bir yerdən kəsdimsə 2 3 dənə yerdən kəsdim. Neçə hissə yarılacaq? 1 2 3 4 dənə hissə yaradacaq. Həmişə hissələrin sayı kəsimlərin sayından 1 vahid nə olacaq? Çox olacaq. Nəyə görə? Çünki sonuncu istəni kəsməyə ehtacı yoxdur. Əlimizdə belə deyilir, lent var. Kəsdik, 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 kəsdik. Əlimizdə qalan o lentin axıruncucu var. Ha, bu lentdir taxta. Bunun uzunudur. Kəsdik, kəsdik, kəsdik. Axırıcısını da burdan kəsdik. Bu əlimizdə qalan kəsmə ehtacı yoxdur ki. Bu da özü yarandı. Ona görə hər zaman kəsimlərin sayı hissələrin sayından 1 vahid az olur. İstələrin sayı kəsimlərin sayından 1 vahid çox olur. Burada göstərirəmiz kimi 3 dəfə kəsdik, amma 4 dənə istə salandı. İndi taxta parçasını 8 yerdən kəsmişiksə, neçə dənə hissə alınacaq? 9 dənə hissə alınacaq. Çünki kəsdik, kəsdik. Bu, deyək təq ki, belə deyək 8-inci. Necə ki burada göstərəm sizə, tam aydın olsun. İndi 8-də yerdən kəsəcəyik. 1 2 3 4 5 6 7 və 8. 8-də yerdə kəsəcəyik. 1-dən 2 3 4 5 6 7 8. Baxın, 9-uncusu da özü yarandı. Artıq bunu kəsməyə ehtiyac olmadı. 9 də nə hissə? 10. sonra burada 101-ci və ya 102-ci suallarda izah elədim. Digərləri yəqin çartıq. Tam onladır. Digərləri də artıq o, bu məsələlər kimidir və belə də daha sadələrdir. 101-ci sualda nə deyir? 101-ci sualda bizə deyir ki: Dərzidə hər kəsmə iş üçün 1.5 manat alan bir işi hissinin 1 parçasını 4x bərabər hissiyə ayırdığında biz nə dedik? 4x hissiyə ayırıbsa neçənə kəsim eləyəcək? Kəsimlərin sayı hər zaman hissələrin sayından 1 vahid azdır. 4x bərabər hissiyə ayırıbsa deməli 4x çıxılsın 1 neyinib? Kəsim eləyib. Bu qədər hissə varsa kəsim ondan nədir? Ondan 1 vahid azdır. 1 vahid az olacaq. Çünki 5 dənə kəsim eləyibsə belə deyək. 5 kəsim eləyibsə Hissənin sayı nəcis olacaq? 6. İndi amma bizə hissəni verib, deyir məsəl üçün 10 dənə hissə var. 10 dənə hissə varsa, deməli 9 dənə kəsim elədik. Bundan 1 bayd az. Yəni də artıq biz x çıxmırıq. Çünki x belə deyək, bəlkə burdakı x 4 x-in e, yerinə, həmin x-in yerindəki ədəd belə deyək də 12-dir. 4 vurulsun 12. Neçə elir? 48 dənə hissə. Amma neçən kəsim olmalıdır? 1 çıxıb 47-dən. Amma biz 4 vurulsun 12 çıxılsın 12 yazsaq 36-dan olacaq. Düz olmacaq. Yəni biz burdan 4x-dan x çıxmırıq, 1 çıxırıq. Çünki həmişə kəsimlərin sayı hissələrin sayından nə olur? 1 vahid az olur. Deməli 4x-ı çıxılsın 1 kəsim eləyib. Və nə qədər pul alıb? 1.5 manatdan. Yəni 5.5 manatdan. Alıb, bunu yadda saxladım. İkincisində deyir: Həmin o əlinə keçən pul, tapdım ki, pulu bu qədədir. 3x-ı çıxılsın 2 bərabər hissəyə ardığında 3x - 2 hissiyə ayırıbsa, kəsim necə olacaq? Kəsim bundan 1 vahid az. Necə ki biz dedik 6 hissə vardı, bax nümunə kimi göstərdi. 6 hissə ayırıbsa, deməli 5 kəsim eləyib. Bundan da 1 çıxanda nə qədə eləyir? Eləyir 3x - 3. Bundan keçən əlinə pul. Bunda pulu nə qədə olacaq? 3x - 3 nə qədə pul alır? 1 tamında 5 manat. Bunda tapdım 1.5 manat. Gəlinə keçdiyik pulun e, 7.5 manat çoxdur. Yəni bu pul bu puldan 7.5 manat çoxdur. Bu azdır. 7.5 manat bu azdır. Demə bu azın üstünə 7.5 manat gələrəm, bir-birinə bərabər olar. Vətənliyimi həll eləyirəm. Musli qarışıq düşməsin. Neyinürük? Azın üstünə nə qədər azdsa, o qədər gəlirik çoxa, bir-birinə bərabər olsun deyə. Bunda bizim tənliyimiz olacaq. Necə? 4x - 1 * 1.5 = 3x - 3, 3 * 1.5 Bu formula deyili tam görürsüz. Vurulsun 1.5. İstəyənsin 7.5 pulumuza gələcək. 4x də 1.5-ə vıranda bu eləyir. 6x - 1i 1.5-ə vıranda E, bu elədir 1.5 ilə özü bərabərdir 3 qısı 1.5-ə vıranda eləyir 4.5x 3ü 1.5-ə vıranda -4.5 + 7.5 x-lar bir tərəfə gətirəndə 6x-dan 4.5x çıxanda qalır 1.5x bərabərdir 7.5 üstə 1.5 gələndə çünki mənfidir sağ tərəfə keçəndə müsbət olacaq bu eləyəcək 9 9-dan da 4.5 çıxacağı. Nəyə görə? Çünki biri mənfi, biri müsbətdir. Mənfi müsbət olanda nə olur? Böyüyün işarəsi yazılır. 9-dan da 4.5 çıxanda qalır 4.5. 1.5x bərabərdir 4.5-ə. Onda x bərabərdir 4.5-i bölürəm 1.5-ə düşür 3. X-i tapdım 3. Deməli məsələnin sonunda bizə nə deyir? İstiyi parçasına 3x bərabər hissəyə ayırarsan. Neçə hissə? 3x hissə. Biz ikisini tapdıq o da 3 onda 3 üç vurulsun 3-ə. Neçə eləyir? 9. 9 dənə e, belə deyək, yoldaşlar, 9 dənə hissəyə ayırıb. 9 dənə hissə ayırıbsa, neçə dənə kəsim eləyəcək? Kəsim hər dəfə dediyin nədir? Hissələrin sayından 1 vahid azdır. Onda 9 - 1 = 8. 8 dənə kəsim eləyir. Bunu yadda saxladıq. Neçə kəsim elədi? 8 dənə kəsim elədi. 8 dənə kəsim elədi. Bərkəsim üçün indi deyir neçə manat pul qazanar? Hər kəsim üçün nə qədər pul alırdı? 1.5. 8-ə vururam 1.5-i, o da bərabərdir 12. Neçə manat pul qazanacaq? 12 manat pul qazanacaq. Yəqin ki, tam aydın oldu. Və 102, 102-dən maraqlı sualdır. Digərləri onsuz, digərlərini bir də yazmadım ki, əlavə. Belədir. Vaxtınızı getməsin. Çünki yetərincə məncə ümumi izahlar verildi. 102-ci sualda deyir: "Bir taxtanın yarısını altı bərabər hissəyə". Bu mənim taxtamdır, gözümdən görün. Yarısı deyəndə tox ki, bunu mən burdan böldüm. Bu yarısını deyir, altı bərabər artıq hissəyə, demir altı dəfə kəsmişəm. Altı dəfə kəssəydi, biz neçə hissə götürə biləydik? 7 dənə. Sadəcə deyir ki, altı bərabər hissəyə. Baxın. 1 hissə, 2 hissə, 3, 4 iş 6. 6 dənə bərabər niyə dedim hissəyə böldüm artıq. Kəsim söhbəti yoxdur. Mən bir hissənin uzunluğunu bilirəm. Xeyr, bir hissənin uzunluğu nə qədər olsun? x. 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 x x. Hamsının x-ini niyə götürdüm? Çünki deyir bərabər. Bu x-də bu da x olacaq. Bu bərabərdir. Bunu yadda saxladım. Onda bunun uzunluğu ümumi cəmi nə qədər olacaq? 6 dənə x toplayanda nə qədər eləyir? 6x. Və ya da 6-nı x-a vurandaq, onun uzunluğu ümumi cəmi nə qədər elədi? 6x yatında qaldı. Sonra deyir, digər yarısını 9 bərabər hissəyə böldü. Yəni burasını artıq 9 dənə belə deyir, bərabər hissəyə bölüb. Yazımdır. Deyir, kəsinə hissələr arasında 4.5 sm fərq olduğuna görə hissələr arasında. Məsələn, burada da bir dənə hissə var, düzdür? Bu hissə ilə hər hansı bunun bir hissəsini götürəm. Bunun arasında 4.5 sm fərq var. İndi sizdə bu böyük olar yoxsa bu? Əlbəttə ki, bu böyük olar. Nəyə görə? Bir, eee, belə deyim, meyvə fikirləsin. Armudu 6 yerə bölsüz, dilimlərin sayı daha böyük görsənər. Yəni belə deyim, dilimdir. O daha böyük olar. Yoxsa 9 yerə böləndə dilimlər daha böyük olar? Əlbəttə ki, 6 yerə böləndə. Belə deyək də, daha normal şəkildə başa düşüm. Hər hansısa bir tortdur və ya da şirniyyatdır, fərq yoxdur. 6 nəfərə yesək daha çox yemək yeyərik, yoxsa 9 nəfərə yesək? Əlbəttə ki, 6 nəfər. Onda burdakı nə olacaq? Bu hissədən 4,5 sm-dir ə fərq var. Onda bu hissə nə olacaq? x - 4.5. Bu 9 dənə belənçi olacaq x - 4.5, x - 4.5. Nəyə görə 9 dənə hissə ayrıldı? Onda bunun uzunluğu nə qədər olacaq? 9 vursun x - 4.5. Bunun da uzunluğu bu qədər olacaq. İndi bu yarım hissə, yarıdan demişdik axı. Bu yarım hissə bu yarım hissəyə bərabərdirmi? Bəli, adı üstündə yarı. Onda olacaq 6x =

6x-dan 9x çıxanda bu elədir -3x. Bu da mənfi olduğuna görə mənfi mənfi ilə belə deyək silah olunur və yaxud da mənfi 1-ə vururam, müsbətə çevirirəm. Olur 3x = 40.5-ə. x-də bərabərdir. 40.5-i 40, 3-ə böləndə 43-ə böləndə 13 bir yadda qalır, 15-i 3-ə böləndə 5. 13.5. x-i tapdım nə qədər? 13.5. Bura can gəldim. Sonda ikisini tapdım. 13.5. Mənə nəyi soruşur? taxtanın kəsilmədən öncəki uzunluğu. Bu kəs kəsilmədən öncəki uzunluğu budur. Tam uzunluqdur, yadda saxla. X-ə nə qədər tapışdı? 13.5. Buranın uzunluğu nə qədə idi? 6x. 6-nı vururam 13.5-ə. 13.5-i 5-ə. 6 * 5-in 0. 3 yadda 6-nı 13-ə vuranda bu eləyir. 78 o da 3 81. 81.0, deməli artıq buna də ehtiyac yoxdur. Bura oldu 81. Bura 81-dirsə, bura nə qədər olacaq? Bura da 81 olacaq. 8 + 1.1, cəmi nə qədə olacaq? 162. Cəmi nə qədə oldu? 160. Vaxtda yoxlayaq. Bura nə qədədir? x - 4.5-dir, x 9 vursun. x-i nə seç tapdım? 13.5. - 4.5. 13.5-dən 4.5 çıxanda qalır 9. A 9 vursun. 9ə 9ə vuran da o dəyər nədir? 81. 81 də bura. 81 81 cəminə qədər deyirik 162. Bu qədər izahlarımız izahlar xüsusi deyəndə sizə əgər bəyəndisənsə videonu bəyən düyməsinə basıb paylaşmağı unutmayın hələ ki hələli növbəti izahlardan görüşənim